Şəbnəm tovuzlu, deyirsən ki, yaxşı eləmişəm, oxumuşam, oxuyacamla. Bu sənin sözün deyil. Yəni, mən bunu tam dəqiq bilirəm ki, sənin sözün deyil bu. Bunu sənə kim öyrədir, niyə dedizdirir bilmirəm. Amma sənə bir söz deyim ki, yəni sən özün bilirsən ki, yəni o mahnı mənim öz mahnımdır. Yazıçılar birliyindən də, bəstəkarlar birliyindən də peçatlanmış mahnıdır. Yəni mənim adıma, yəni özüm yazmışam deyə, yəni öz adımadır. Sonra deysən ki, Ayaz sevinsin ki, mən onun mahnısını oxumuşam. Yəni mənə ehtiyac olsaydı sən mənim mahnımı oxumağını, mən sənə zəng eləyərdim, deyərdim ki, Şəbnəm xanım, bu mahnını oxu. Yəqin ki, ehtiyacım yoxdur. Hə, üçüncüsü də ki, mənim nömrəmi götürüb kimlərəsə verirsən, mənə zəng elətdirirsən. Yəni, mənim nömrəmi kiməsə verməmişdən qabaq, bir dənə fikirləş gör, nəyə görə verirsən. Yəni, mən sən mahnını oğrayıb oxumamışam, sən oxuyursan, oğurlamışsan, oxumusan. Yəni, halallığın almadan. Sənin oğlun var ya, Əli. Bax, o Əliyə keçirəm. Əliyə keçirəm. Çünki Əlinin adı, yəni mənim atamın adı Əlidir. Yəni o ada səni keçirəm. Yəni bir də belə iş görmə. Sən bir iş görəndə ağılla başla eləmək lazımdır. Sən durub, mahnını gedib oğruyu oxuyursan, hələ bir də çıxırsan, yaxşı eləmişəm, nə bilim, hegemonluq eləyirsən də demək olar ki. Yəni belə şey eləmə. Yəni adamın tərs damarına düşər. Yəni sən kimə güvənirsən, kimə inanırsan, kimə arxalanırsan bilmirəm. Yəni köməyinə çata bilməz. Allah rəhmətləsin bəstəkar Şəfiq Axundoviya. Allah rəhmətləsin Cahangir Cahangirova, Üzeyir Hacıbəyova. Sonra kimləri deyim? Qara Qarayeva, Tofiq Quliyev, çoxdur da. Elza xanıma, Elza Seyidcihana yox, o birisi Elzuya. Nə qədər bəstəkarlarımız var, nələr yazmayıblar, nələr yazmayıblar. Ələkbər Tağıyev, onda gərək Ələkbər Tağıyev dursun. Qəbirdən gəlsin, hamını məhkəməyə versin, hamı edilsin, oxuma mahnımı. Bu kişi bir mahnı yazır və baş beynimiz qeydib, yorulmuşuq. Ora baxırsan, bu danışır, mənim mahnımı oxuma, bura baxırsan, mənim mahnımı oxuma. Kişi bir dənə mahnı yazmışsan, da nə yazmışsan? İndi valla araşdırma aparacaqlar bir 5-6 gün aydan sonra deyəcəklər ki, nə bilim, hardan bu mahnı İranlarındır, bu mahnı nə bilim türklərindir filan da bizdə belədir. Əksər mahnıları axtarış verirsən, arxivdən tapılır ki, hə, bu mahnı nə bilim, nə belə, xətrüvə deyməsin. Bir mahnı yazmışsan, ay kişi, sən özünü nə qədər hörmətsiz etdin. Bizdə deyirlər, bir şeyin haqqında çox danışanda eləyəndə deyirlər ki, özünü urvatsız elədi. Bir mahnı yazmışsan, özü o qədər urvatsız eləmişsən. Artıq görüm ki, bəzi adamlar da danışır, deyir ki, bu adam niyə bu qədər hamının üstünə gedir, oxumayın. Əksinə, sənin mahnını tanıdırlar. Sənin mahnına daha da populyarlıq gətirirlər, məşğulluq gətirirlər. Daha da sevdirirlər, həzm etdirirlər. Əgər belədirsə, valla mən adını çəkdiyim bəstəkarlar gəlib bu dəqiqə qəbirdən çıxmalıdır. Hamını məhkəməyə verməlidir, hamından təzminat almalıdırlar, hamından nə bilim, nə eləməlidirlər. Bir mahnım var, bir mahnım. İnanırsa, haranı açıram, ancaq sən çıxırsan qabağıma. Filan kez, mənim mahnımı oxuma. Filan kez, mənim mahnımı oxuma. Məqsədin nədir? Nə istəyirsən onlarda? Niyə açıq demirsən? Açıq dünəndə dərdin nədir? Məsələn, mən biləm ki, sənin dərdin nədir? Açıq dünəndə dərdin, nədən qorxursan ki? Biz bilirik ki, bəstəkar bir mahnını yazanda pulla satır. Bu belədir, deyir, mən də dolanmalıyam. Sən də daha birinə vermişsən mahnını. Məsəl üçün, belədir də, hansısa bəstəkar bir nəfərə mahnını təqdim edir, onun əvəzinə qanararını alır da, ondan sonra digərləri oxuyanda sadəcə olaraq müğənnəx ondan alıb, qanararını verib alıb, kimsə oxumaq istəyir, müğənnə edir ki, icazə versən, o mahnını ifa edim, o da oxu, burada nə var ki? Ay kişi, sən, da bezdirmişsən bizi,
Hara baxırıq sən çıxırsan qabağımıza? Hara baxırıq? A, niyə görə özü urvatsız eləyirsən, hörmətsiz eləyirsən? Gül kimi oxuyurlar da. Burada nə var ki? Urvatsız bizdə pis söz deyil, ha? Yəni, bir şeyin haqqında çox danışanda, çox o təkrarlananda deyir ki, yəni onu urvatsız edir də. Bu mənada. Məncə yaxşı deyil. Əgər elə olsa, Şəfiqə Axundova bütün müğənnilərdən təzminat almalıdır. Onun da qiyməti, milyonlar nədir? Sıfırlar da, sıfır tapılmamalıdır o qiymətdə. Məndən bu qədər, Sara Səfra Bahadurdan.